bizim işimiz işten danışmaqdır. Nərmin Aşurzadə ilə idarə etmənin əsasları. Salam, hər vaxtınız xeyir olsun. Eğer həftənin 4-cü günüsə, deməli biz bugün də yüksəliş müsabiqəsi haqqında danışmalıyıq. Çünki müsabiqə artıq çox az qalıb. 15-16 iyul tarixlərində yüksəlişin final mərhələsi olacaq. Və bu final mərhələsində necə qalib gəlmək lazımdır? Həm bu haqda danışacağıq, həm də karyerada yüksəliş. Bunu müzakirə edirik. Çox maraqlı həm söhbətim də var. Belə ki, 1-ci yüksəliş müsabiqəsinin qalibi Tural Feyzullayev studiyamızda qonaqdır. Sizin də ona suallarınız yaransa mövzu ilə bağlı bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012 404 1120. 22'dir. WhatsApp nömrəmiz də açıqdır. Bizə WhatsApp-dan da yaz. 070 412 90 94. Tural bəy, xoş gəlmisiniz. Necəsiz? Xoş gördük. Sağ olun. Siz nəsiniz? Təşəkkür edirəm. Mən də yaxşıyam. Tural bəy, yüksəliş sizin kariyeranıza necə təsir elədi? Yüksəliş müsbət təsir elədi. Ümumi desəm belə. Yüksəlişi mən daha çox belə bir beynəlxalq sertifikat kimi, belə deyim də, analoji nümunə kimi götürmək olar. Necə ki, misal üçün, CFA sertifikatı olan bir maliyyətçinin biliklərindən şübhə olunmur, IELTS yuxarı bal olan bir şəxsin ingilisi dilindən şübhə olunmur. Yüksəliş qalibi olmaq da bir növsün idarə etmə bacarığınızla bağlı bir fikir yaradır, müsbət fikir yaradır. Ona görə yüksəliş əslində karyerada, bax o, sertifikatın verdiyi zaminin rolunu oynayır. Ən çox bilirsiniz nə maraqlıdır. Müsabiqədən sonra öz peşəkarlıq baxımından fəaliyyətinizdə hansı dəyişikliklər hiss etdinizmi? Məsələn, müsabiqədən əvvəl yanaşmanız bir qədər fərqli idi, sonra başqa istiqamətə getdi. Sözsüz, yəni onsuz da insan zamanla inkişaf edir, zamanla bəzi şeylər dəyişir, amma yüksəlişin verdiyi o dəyişikliklər də var. Həm yüksəlişin özünün yaratdığı, deyək ki, o ətraf mühit, o sənin bir inkişafına təsir edir, istər-istəməz, şəxslərin əlaqələrin. Digər tərəfdən, məsələn, yüksəlişin sırf fərdi inkişafa verdiyi bir töhfə də var, həm maddi cəhətdən, həm də ümumi keçirdiyi bu tədbirlərlə və s. Ona görə mən düşünürəm ki, yüksəlişdən sonra hadisələrə yanaşmamda həqiqətən fərqli var. Bəs müasir əmək bazarında sizin fikriniz necə tələb olunan kadr olmaq üçün adam özündə hansı bacarıqları inkişaf etdirməlidir? Bu biraz çətin sualdır, düzü, qəşəng də sualdır. Bu biraz fərdi məsələ xarakteri daşıyır. Mən düşünürəm ki, insan ya gərək sevdiyi işi görsün, ya da gördüyü işi sevməyi bacarsın. Əgər sevdiyiniz bir iş varsa, ona yönəldiyiniz halda hər bir halda uğur qazanacaqsınız. Çünki heç vaxt işinizdən bezməyəcəksiniz. Yəni 9-6 işləmək rejimi sizi yormayacaq, 6 olan ki, mən evə qaçın. Yox, əgər gördüyünüz işi sevə bilirsinizsə, o sizə hər işdə uğur qazanmağa gətirib çıxardacaq. Yəni gördüyünüz işi sevə bilmək məncə daha çətin bir bacarıqdır. Bunları öyrənmək lazımdır. Və ən önəmlisi də həyat boyu inkişaf. Yəni siz gözləməyin ki, kimsə sizdən xoşu gələcək deyə qabağa çəkəcək. Yəni əgər o ümidlə bu möcüzə olmur, hə? Yəni olur indi həyatda, amma belə deyək də, sizə olanda bir insanı vicdandan asılı qalarsınız bütün karyera boyunca. Yəni kiməsə güvənib, kiməsə şəxsi olaraq etibar edib onun arxasınıza düşsəz, bir də gözünüzə sarsınız ki, bir müəyyən müddətdən sonra yəni əmək pazarında çox boş bir vəziyyətdə qalmışsınız. Çünki onun arxası dolu deyil də. Ona görə gərək həmişə özünüzü inkişaf etdirəsiniz. Əlinizdə o aktiv deyə biləcəyiniz bir qabiliyyətiniz olsun, kamyon sata biləsiniz. Mən bir neçə insan tanıyıram. Məsələn, onlar düşünürlər ki, çox yaxşı peşəkardılar, işi hamıdan yaxşı bilirlər. Amma nə rəhbər onların bu peşəkarlığını kifayət qədər görür, nə onlara bir məsuliyyət və ya vəzifə verir və ya nəsə öz bəxtəri gətirmir iş həyatında. Sizcə bunun səbəbi nədədir? Ya az bir ehtimaldır ki, belə deyək də, görməməsi hardasa o problem qarşı tərəfdən qaynaqlanır. Mən elə gəlir ki, bir burada kommunikasiya məsələsi ola bilər ki, o misalsında gərək özünü satmağı da bacarasan, bir balaca kommunikasiya eləyəsən. Çünki hər bir rəhbərə də maraqlıdır ki, normalda bacaraqlı insanlar işləsin. Heç kəs, heç bir rəhbər fikirləşməsi, yox bu bacaraqlı, mən bundan işləməyim. Onun üçün onsuz da əlavə bir dəyərdir o hər zaman. Elə olanda məncə bunu rəhbərlə kommunikasiya eləməyi də öyrənmək lazımdır. Özünüzü, fikirlərinizi ona bildirmək. Bəlkə də həqiqətən rəhbərin bundan xəbəri yoxdur. Ola bilsin ki, rəhbərlər müxtəlif sür olur da. Ola bilsin ki, güclü rəhbər olsa onsuz da onu görəcək və sizi qabağa çəkəcək. Yox, əgər zəifsə siz özünüzü göstərməlisiniz orada. Ha, maraqlıdır. Sizin gözünüzdə güclü rəhbər necə olur? Abi, güclü rəhbər yəni müxtəlif xüsusiyyətləri ola bilər. Yaxşı rəhbər, güclü rəhbər ilk növbədə çox güclü empati qabiliyyəti olan şəxsdir. Yəni işçisinin, komanda yoldaşının belə deyim də, başa düşməyi də qulaq asmağı bacaran şəxsdir. Və onun digər işçilərdən də əsas fərqi odur ki, onu ona görə rəhbər qoyublar ki, işçilər əgər bir işi görüb icra edirlərsə, rəhbər işi ümumi yuxarıdan görə bilib, bu işin hara aparacağını, yəni vizyonu var, onu müəyyən edə bilir.
Və ona görə də görülən bir işin gətirdiyi nəticə, verəcəyi töhfələr, yaratdığı dəyər, bunlar hamısı rəhbərin nəzərə alıb və komandanı yaxşı idarə etdiyi bir mühitdə baş verir. Siz özünüz də sektor rəhbərisiniz və sizin fikrinizcə bir müdür kimi ən yaxşı tərəfiniz nədir? Düz özüm tərif eləməkdən xoşum gəlmir. Ona görə mənim özümdən bağlı deyə biləcəyim şeylər çox məhdud ola bilər. Mənim özümdə bəyəndiyim əsas şey sadəcə daim özümü inkişaf etdirməyə meyilli olmağımdır. Yəni mən düşünmürəm ki, nə isə bilirəm, yaxşı bilirəm. Məsələn, bildiyim 100% bildiyim bir şey mən düşünürəm ki, yoxdur bu həyatda. Yəni bir onu bəyənirəm ki, heç olmasa hər zaman özümü inkişaf etdirməyə meylliyəm, oxumağa, öyrənməyə, başqalarından hər zaman yenə öyrənməyə, başqa şeylərdən öyrənməyə açığam. Bu məsələyə yəqin ki, yüksəliş müsabiqəsinə də aid etmək olar. Doğrudurmu? Yəni orada bəzən qonaqlarımız gəlir yüksəliş müsabiqəsinə və onlar qeyd edirlər ki, artıq final mərhələsini xüsusən keçən iştirakçılar bir qədər rahat olurlar. Artıq yavaşlayırlar ki, həmən özlərinə güvənirlər ki, artıq çox da mübarizə ruhunu sanki saxlayırlar və düşünürlər ki, qalib olacaqlar, amma qalib ola bilmirlər bu halda, bu qədər öz rahatlıq yarananda. Ona görə müsabiqədə qalib olmaq üçün bəs adam necə öz üstündə işləməlidir? Onu çox yaxşı qeyd elədiniz əslində, çünki yarım finaldan finala keçməkdə, indi mən düzü, biz ilk yüksəliş müsabiqəsində iştirak etsəm və mən iştirak etdiyim vaxtam, yəni 3 il səhv eləmirəmsə, vaxt keçib artıq. Amma o dediyiniz məqam çox önəmli məqamdır ki, yarım finaldan finala keçmək də özü bir uğurdur deyə, uğur gərək sizi, belə deyim də, Lord desəm, doyuzdurmasın. Yəni o siz demiş eyforiyaya qapılmaq lazım deyir ki, finala keçmişəmsə, məsəl üçün mən artıq, yəni nələrsə bacarıram, nələrsə bilirəm yox. Yəni bax o həyatdakı uğur əldə etməklə də professional bir yanaşmadır əslində. Eyni analoji istiqamətdə gedir. Bir şeyi əldə edəndə ondan daha çox həzz almaq, prosesdən həzz almaqdan irəli gəlir. Bir yerə çatanda dayanmaq lazım deyil. Ona görə də məsəl üçün bir vəzifəniz varsa, daha yaxşısını istəyin. Bir mövqedəsinizsə, daha yaxşısını istəyin və hər zaman üstünə qoyaraq gedin. Yəni yüksəlişdə də bu elədir. Yarım finaldan finala ola bilsin ki, ilk top yerlərdən çıxmısınız. Məsələn, elə кейslər də olur. Yəni finaldan finala çox yuxarı yerlə keçirsiniz, amma finalda qalib gələ bilmirsiniz. Amma siz demiş hardasa oyun yaratdığı eyforiyanın əlaqə ola bilər ki, final vaxtı kifayət qədər fokuslana bilmirsiniz. Və yaxud da ki, çox razı olursunuz, amma lazımi performansı da göstərə bilmirsiniz. Sizin özünüz üçün bir qaydalar varmı ki, bu müsabiqədə qalib olmaq üçün adamda mütləq nə olmalıdır? Yox düzün desəm, mən belə necə deyim, uşaqlarla misal üçün məsləhət istəyəndə də yüksəlişlə bağlı ki, nə eləmək lazımdır. Yəni, belə bir konkret deyə biləcəyim, qaydalar toplusu yoxum da həqiqətən. Amma necə olmaq lazımdır? Ən azından insanlara qulaq asmaq misal üçün orada məncə nömrə birdir. Bilirsiniz, yüksəlişin bu səriştələri var, 8 əsas səriştədir. Bu 8 əsas səriştəyə siz fikir versəz, elə bu sizə misal üçün də lazımi uğurlu insan modelinin hardasa lazımi səriştələr kimi görsənir. Həqiqətən də onlardır. Sırf onlara fikir versəz, həmin səriştələr əsasında davranışlarınızı tənzimləsəz, o sizə hardasa uğur aparır. Həmin səriştələr haqqında gəlin danışaq, hansılar idi? Mənim indi yadımda qaldığım qədərində mənim sevdiyim səriştələrdə misal üçün strateji düşüncə var, nəticə yönümlülüyü var, liderlik var. Kommunikasiya bacarıqları var. Bəli, bəli, büdcənin idarə olunması. Sosial məsuliyyət və digərləri. Yəni bu belə deyə bu səriştələrdə bilirsiniz, Harvardın müəyyən elədiyi top 50 səriştənin içərisində seçilmiş əsas 8 səriştədən biridir. Normalda başqa dövlətlərdə də, məsəl üçün, hətta dövlət qulluğuna qəbulda da bəzi ölkələrdə bu səriştələr əsasında imtahanlar və testlər bu formatda yazılır. Səriştə əsaslı test. Bilirsiniz, bir var bilik əsaslı, bir var səriştə əsaslı testlər. Məsəl üçün, indi bu da bu yaxınlarda artıq belə deyim ki, bəzi dövlət qurumlarında da artıq qəbul zamanı düşünülən suallardan biridir. Məsəl üçün, bilirsiniz, yüksəliş müsabiqəsindən sonra İqtisadiyyat Nazirliyi də daxil olaraq Uğur Yolu adlı bir müsabiqə həyata keçirmişdi. Məsəl üçün, o da səriştə əsaslı, indi yüksəliş müsabiqəsi əsasındaydı. Yəni, bu, burada fikir ondan ibarətdir ki, bir namizədi müəyyən eləmək üçün onun biliklərindən daha önəmlisi onun səriştələridir. Baxın, biliyi hardasa əldə etmək olur da, biz bunun üçün universitet oxuya bilərik, onlayn kurslar keçə bilərik, kitab və s. mentorlar filan, amma o səriştələri necə əldə etmək olar? Səriştə, qəşək sualdır. Səriştən əldə etməyin konkret yeri hələ həyat demək olar əsas. Yəni, iş yeridir, sizin həyata baxış tərzinizdir və s. bu, bayaq, misal üçün, dediniz o işçi nümunəsindəki işçi fikirləşir ki, mən çox yaxşı bilirəm nələrsə, müdür məni görür. Görən yoxdur məni, bəli. Ay, qaydaq təzin yenə həmin suala. Bu nədən irəli gəlir? Mən, biz özümüz də tələbə olmuşuq da.
fikir verin öz tələbə yoldaşlarınızdan da. Çox uğurlu və çox savadlı hesab elədiyiniz nə qədər tələbə yoldaşınız ola bilər ki, bugün misal üçün çox da ürəyi istəyən yerdə deyil. Çünki yaxşı, savadlı tələb olmaq, yaxşı işçi olmaq demək deyil. Bunlar başqa-başqa şeydir. Buna əlaçı sindromu deyirlər də, səhv etmirəmsə. Sən əlaçı ola bilərsin, amma bu o demək deyil ki, həyatda uğur qazanacaqsan. Eynən, eynən. Çünki bunlar başqa-başqa şeylərdir. Bir şey oxumaq, öyrənmək başqa bir qabiliyyətdirsə, işi görmək, işi ərsiyə gətirmək, ortaya çıxartmaq başqa qabiliyyətdir. Bax, misal üçün, yüksəlişin o sərişlərindən biri kimi nəticə yönümlülük. Bir şey öyrənəndə nəticə yönümlülük sərişdə olaraq sizə çox böyük kömək eləməyə bilər. Çünki nəyisə öyrənirsiniz, oxuyursunuz, bunun ona aidiyyəti yoxdur. Ona görə çox yaxşı oxuyub, yaxşı bal yığıb. Amma bunu sərişdəniz olmayanda yaxşı işçi kimi bir şey ortaya qoya bilmirsiniz. Ona görə istərsəniz özünüzdən yox, başqa yerdən narazılıq yanar ki, axı məndə problem yoxdur. Mən ki, yaxşı tələbəyəm, tələbə idim ya da misal üçün, yaxşı oxuyanam, yaxşı öyrənirəm. Amma işçi kimi qabiliyyət başqa şeydir. Da, o sərişdə qabiliyyətlə irəli gəlir. Bu gün də dünya bazarında da bizdə də əsas ona üstünlük verilir. Çünki rəhbərə işi görən adam lazımdır. İşi bilən yox, bilən özünə görə bilir. Mənə gətir nəticəni ver. Yəni onlara da maraqlıdır. Aydındır. Bugünkü həm söhbətin birinci yüksəliş müsabiqəsinin qalibi Azərbaycan Respublikası Prezident Administrasiyasının Qanunvericiliyi və Hüquq Siyasəti Şöbəsinin Hüquqi Təminat və Təhlil Sektorunun rəhbəri Tural Feyzullayevdir. Onunla birlikdə yüksəlişdə necə qalib gəlmək olar, həmçinin karyerada yüksəliş haqqında danışırıq. Suallarınız olsa bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012 404 1122-dir. Bizə WhatsApp-dan da yaz. 070 412 90 94 Davam edirik. Tural bəy, sizin özünüz üçün uğurlu karyera nədir? Onun tərifini necə izah edə bilərsiniz? Ya, uğurlu karyeranı hərə bir cürə öz üçün müəyyən edə bilər. Yəni bu belə deyim də, heç də hamının bəyəndiyi bir iş yerində işləmək yaxud da ki, hamının bəyəndiyi pozisiyalarda olmaq deyil. Özünüz üçün əgər gördüyünüz işdə özünüzü xoşbəxt hissəyirsinizsə, məncə bu uğurlu karyeradır. Yəni, əsas odur, başqaları üçün müsəlsin o iş çox maraqlı olmaya bilər, amma sizin üçün elə ən çox ürəyiniz istəyən o işdirsə, məncə elə o sizin karyeranızın uğurlu deməkdir. Bəs aldığınız əmək haqqı hansı rəqəmlərdən, neçə rəqəmdən ibarətdir, o nə qədər önəmlidir? No, əlbəttə ki, o da önəmlidir. Yenə də, əgər siz gördüyünüz işdən həzz ala bilirsinizsə, zaten həzz aldığınız işdə hər zaman uğur qazana bilərsiniz. Uğur qazandığınız səriş sizə gəlir gətirə bilər. Yəni o da biraz ondan düz əlaqəlidir. Əlbəttə ki, belə deyim də, misal üçün dulusçuluq sizdən çox həzz ala biləcəyiniz bir iş ola bilər, amma bundan gəlir əldə edə bilərsiniz. Yəni uğuru təkcə maddi cəhətdən əlaqələndirmək də düzgün deyil. Sözsüz ki, maddiyyat burada çox önəmlidir, amma məncə o gördüyün işdən həzz almaq mənim üçün daha önəmlidir. Mən düşünürəm ki, gördüyün iş və sevdiyin iş sənə pul gətirmirsə, deməli bu artıq iş yox, hobbidir. Düz düşünürəm. Olar, olar, olar. Yəni bunu iş adlandırmaq doğru deyil. Baxır da insanlar fərqlidir. Yəni maddiyyat cəhətdən maddiyyata çox üstünlük verən insanlar da var, verməyənlər də var, amma hər bir halda yəni uğur sözünə görə deyirəm, bunu uğursuz da demək olmaz. Əgər yatırmırsa. Anladıq biz sizi. Bir şey də maraqlıdır ki, bizim karyeramızın uğurlu olması üçün menecerlərin, rəhbərlərin önəmi nə qədərdir? Çox. Yəni, məsələn? Çox önəmlidir. Bu, biraz sizdən asılı olmayan şans məsələsidir həm də. Çünki siz, belə deyək də, bir yaxşı tələbə kimi də burada nümunə kimi götürmək olar. Yaxşı bir müəllimin əlində necə ki tələbə parıldaya bilərsə, yaxşı bir rəhbərin əlində də işçi həqiqətən parıldayır. Ola bilsin ki, siz başlarda hamımız, yəni başda işimizi çox yaxşı bilməmişik. Çünki yeni başlamışıq, yeni-yeni öyrənirik. Amma yaxşı bir rəhbər sizi yaxşı yönləndirdikdə, səhv eləyəndə motivasiya verdikdə, belə deyək ki, həvəsdən salmayan da sizi, siz iki qat daha sürətlə və daha yaxşı səviyyədə öyrənirsiniz. Mən məsələn öz təcrübəmdən deyə bilərəm. Mən o baxımdan özümü şanslı hesab edirəm ki, mən əgər işimdə bir uğur qazana bilmişəmsə, bir işi öyrənə bilmişəmsə, bu mənim rəhbərlərimin də mənə olan münasibəti ilə düz mütənasibdir. Çünki mənim rəhbərlərim də, misal üçün, həmişə dəstək verə bilər, kömək edə bilər, düzgün yol göstərə bilər. Yəni, sağlam münasibətimiz olub. Və o münasibət, misal üçün, mən şanslı hesab edirəm özümü ki, mənə də nə isə öyrənməkdə, bir uğur qazanmaqda birbaşa əlaqəsi olub. Amma mən onun mənfi olan təcrübələrini də görmüşəm başqa şəxslərdə. Və elə bir ki, o sizin gözünüzün qabağında hansısa şəxslərin həqiqətən əriməyə kimidir. Ona görə mən rəhbərin işçi ilə onun inkişafındakı yerini çox yüksək qiymətləndirirəm. Bax, siz onu çox yaxşı bilirsiniz ki, artıq yaxşı müdürün hansı xüsusiyyətləri olmalıdır? Demək olar. Hansı xüsusiyyətlər? Bayaq dediyimiz əslində o
rəhbərin empati qabiliyyəti, məsələn, onunla bir baş əlaqələrdə işçinin yerinə özünü qoya bilmək, məsələn, adi səhv eləyəndə də səhv var, səhv var da, yəni onu çox fəlsəfi sözlər. Yəni, hansı səhvi bağışlamaq olar? Hansını olmaz? Müdür kimi? Məncə hər səhvi bağışlamaq olar. Çünki səhv nəticədə, yəni belə deyək də, daha çox səhvlərdən nəticə çıxartmaq və öyrənmək daha önəmlidir və buna dəstək olan şəxs, yəni rəhbər sizi onunla işləməkdən də qorxutmur. Və yenə də mən özümdən nümunə kimi desəm, öz təcrübəmdən biz də yəni işləyəm zaman həmişə səhv eləmişik, amma rəhbərin onun sizə verdiyi reaksiya elə olur ki, siz onunla öz səhvinizi paylaşmaqdan da çəkinmirsiniz. Çünki oradan hər zaman müsbət bir feedbacklə yeri dönürsünüz və bu sizi həmişə də qabaq atır. Və bunlar çox müsbət şeylərdir, amma belə deyim, bunun tam əksi yaşananda siz artıq səhv eləməkdən qorxacaqsınız. Səhv eləməkdən qorxduğunuz bir mühitdə sizin nə isə özünüzü inkişaf etdirməyiniz ehtimalı çox aşağı düşür. Çünki elə səhv eləməkdən qorxmayasınız. Uşaq ki, necə hər şey səhv eləyərək öyrənir, yıxıla-yıxıla durur ayağa, işçi də onun kimidir. Siz səhv eləməkdən heç vaxt qorxmadığınız bir mühitdə hər zaman daha təşəbbüskar olacaqsınız, daha kreativ yanaşacaqsınız məsələlərə və bu da belə deyək də, o ingilislər demiş, win-win situasiya yaradır. Bu həqiqətən çox ciddi bir məqamda səhv etməkdən qorxmamaq. Çünki insanların bir çoxunu nəsə etməkdən məhz bu yayındırır ki, ən yaxşısı heç nə etməyim ki, səhv etmiş də olmayım. Yəni risk etmirlər ki, insanlar birdən tənqid edər və ya rəhbərlik birdən nəsə edər. Bu baxımdan təşəbbüskar olmurlar. Və bu da onları geri salır. Düzdür, bir söz var, məşhurdur ki, təşəbbüskarlıq hər zaman cəzalandırılır. Bəli. Mən ondan çox da razı deyiləm bu baxımdan ki, gərək o stereotiplərə çox da güvənib, belə deyim, özünüzdəki təşəbbüskarlıq həvəsini də öldürməyəsiniz. Bu bəzən daha asan yolu hər zaman təşəbbüskar olmamaqdır. Yəni, belə deyim, göz önündə olmağa çalışmamaqdır. Bu asan bir yoldur. Amma elə olanda da siz həmişə düz xətlə gedəcəksiniz, belə deyək, inkişafınızda. Bir özünüzdən inkişaf da gözləmirsiniz, üç təşəbbüskarlıq eləmirsiniz. Mən ona daha çox, belə deyim, tərəfdarıyam ki, gərək yaxşı rəhbərin yaxşı tərəflərini maksimum qazanasınız. Məsələn, mənim bir köhnə iş yoldaşım vardı, bir 12 il, 13 il bundan qabaq bir özəl müəssisədə işləyəndə yadıma gəldimişdi. O söz mənim hələ də yadımda, çox xoşuma gəlmişdi. Deyirdi ki, iş yerinin səni maksimum qaldıra bilməyinə şərait yaratmalısan. Bu da onun kimidir. Gərək siz özünüz işlədiyiniz yerdə maksimum faydanı əldə eləyəsiniz. Amma bizdə adətən iş yerindən o şəraiti gözləyirik. Özümüz şərait yaratmırıq. Yəni o iş yerini belə deyək də, bu biraz bir növ simbioz asıllıq var orada. İş yeri durduq yerə heç kəsə hansı şəraiti yaradıb onu qabağa çəkmir. Siz gərək özünüzə nələrsə fərqlə göstərəsiniz. Bu bir təbii inkişaf nəticəsində, təbii seçim nəticəsində əmələ gəlir. Yəni belə deyək də, dövr əvvəlki dövr deyil ki, sırf bir müəssisədə həmişə ancaq filankəsi misal üçün qabağa çəksinlər. Maraqlı. Hər zaman elə deyil. Biz necə iş yerinə rəhbərə o mesajı verə bilərik ki, mən şərait yaradıram, buyurun, məndən faydalanın, mən də sizdən faydalanım. Onu necə etib göstərmək olar? O, aktivliklə olan bir şeydir. Yəni, bunun bir konkret düsturu yoxdur ki, mən sizə deyim, bunu eləyəndə ona gəlib çıxardacaq. Bu, daim sizin öz üzərinizə işləməyiniz, işdən qorxmamağınız, hər zaman işlərdə aktiv olmağınız, belə deyim, daim təkliflərlə çıxış eləməyiniz, gördüyünüz işdən həzz ala bildiyinizi də göstərməyiniz. Yəni, bunlar çox belə kiçik, amma çox önəmli nüanslardır. Və bu, qarşı tərəfdə də özünüzü qoyun adamın yerinə, rəhbərin yerinə, sizə hansı tip işçilərlə işləmək daha rahat olur, onu da işin asanlaşdırırsınız. Ki, məsələn, bu adam gördüyü işi sevir, həyəcanlıdır işində, həyəcanlı, yəni müsbət mənasında, daim başqalarına da kömək eləməyə çalışır, özünü bir komandanın tərkib hissəsi kimi görür. Yəni, bunlar hamısı, belə deyim də, ümumi o qarşılıqlı əməkdaşlığa gətirib çıxarda bilən nüanslardır. Bəs yüksəliş müsabiqəsində təşəbbüskar olmaq daha vacibdir, yoxsa yaxşı icra edə bilmək? Hər ikisinin kombinasiyası daha yaxşıdır. Məncə, çünki təşəbbüskarlıq da sizi, deyək ki, xüsusən final və yarım final mərhələlərində o keyslərin həllində köməkli göstərir. Yaxşı icra eləmək də onun bir hissəsidir. Çünki İndi bunu yüksəliş yox, işlə əlaqədar nümunə kimi çəksək, məsələn, yaxşı rəhbərlər həm də yaxşı icra edə bilənlər də olur da adətən. Oradan çıxanda işçini daha yaxşı başa düşürlər, yaxşı icraçılardan. Bunun əlbəttə ki, müsbət mənfi tərəflər də ola bilər, amma siz özünüz də başqa icraçılara da nümunəvi şəkildə nə isə icra edəndə,
o şəxslərin də işin icrasının keyfiyyətinə birbaşa təsiri var. Məsəl üçün McDonald's rəhbər, mən tələbə vaxtı McDonald's-da işləmişəm. Məsəl üçün indi də o yanaşma var McDonald's idarə etməsində ki, adi menecerlər də bütün işləri görürlər. Məsələn, menecerdir McDonald's-da. O həm french fries bişirir, həm yeri silir, həm kassada oturur, həm dondurma satır. Yəni bütün işləri əvəz edir. Məsələn, mən bir işçi kimi çox xoşuma gəlmişdi ki, yəni rəhbərdir, amma belə deyək də, hansı işi görməkdə özünə sıxışdırmaq məsələsi yoxdur ortada. Yeri gələndə onu da görür, öbürsünü də görür. Əlbəttə ki, bəzi vəzifələrdə, bəzi işlərdə indi o fərqlik yarada bilər, amma o yaxşı icraçı ola bilmək də rəhbər üçün hər zaman, icraçılar üçün də yaxşı nümunə yarada bilər. Aydındır. Bir şey də maraqlıdır. Baxın, müasir dövrdə indi mentorların, koçların sayı xeyli artıb. Bilmək istəyirəm ki, karyerada uğurlu olmaq üçün, yüksəlmək üçün onların rolu nə qədər əhəmiyyətlidir? Bir rol model mütləq olmalıdırmı bizim həyatımızda? Məncə, rol model mütləq olmalıdır deyə bir şey yoxdur. Yəni, bir ingilislərin bir sözü var, never meet your hero. Heç və öz qəhrəmanla görüşmə, yəni onda bir doğruluq payı var az çox. Hansısa sonra məyusluq keçirəcək, nəyə görə? Çünki gözünüzdə böyütdüyünüz və gözləntilərinizin çox olduğu şəxslərin realda çox normal və adi insanlar olmağı sizin, belə deyəm, modelinizə təhlükə yaratmış olur. Yəni, ona görə də siz özünüzü, belə deyim, inkişaf etdirdiyiniz məqam, inkişaf etdirmək istədiyiniz məqamları müəyyənləşdirib onlara fokuslansanız daha yaxşısı nəinki kiməsə oxşamaq istəmək. Yəni mentorsuz da idarə edə bilərik. Amma mentorun sizə verdiyi faydalar da çoxdur. Yəni deməzdim ki, mentorsuz olsun. Çünki məsəl üçün biz özümüzdən götürək də yenə də təhsil vaxtından, tələbəçilikdən, iş vaxtından da hər zaman bizə də ağıl verən şəxslər olub və o şəxslərin verdiyi ağıllar da bizim qərarlarımıza çox müsbət təsir göstərir. Məsəl üçün mən hər zaman İş yeri seçimlərimdə bəzi, deyək ki, o kilit şəxsləri var ki, həmin şəxslərlə məsləhətləşməyə üstünlük verirəm. Çünki bir, əminəm ki, onların verdiyi geri dönüm çox sağlamdır. Mənim görmədiyim başqa şeyləri də görə bilirlər, sağlam yanaşırlar məsələyə və bu sizin verdiyiniz qərarında keyfiyyətin daha da yuxarı edir. Ona görə də əslində o, belə deyək də, ağıl atalarının, bir mentorların ya koç adı nə olur olsun, fikrinə güvəndiyiniz şəxslərin həyatınızda olmağı sizin həyatınızdakı hər cür qərarların verilməsində keyfiyyət gətirib çıxardır. İstər şəxsi olsun, istər kariyer olsun. Yəni. Bir dinləyici mesaj yazıb, biraz kədərli mesaj yazıb açığı. Soruşur ki, neçə yaşında artıq arzuların arxasınca getmək gecdir? Mən düşünmürəm ki, elə bir yaş var. Gəlin obyektiv baxaq da. Bax, gəlin obyektiv yanaşaq məsələyə. Yəni, əlbəttə ki, misal üçün 65 realist yaşında siz... Biraz. Döyüş idman növlərinə məşğul olmağınız bəlkə keç ola bilər. Fiziki cəhətdən çünki mümkün deyil. Amma başqalarının mümkün deyil deyib, obyektiv həqiqətdə mümkün olmadığı təsdiqlənməyən heç bir şey üçün gec deyil. Yəni, 30-40 yaşında siz təhsil alıb, ondan sonra kariyerədə başlaya bilərsiniz. Misal üçün, çox gec yaşlarınızda yeni hobbilər edinib, onun üzərindən hətta gəlir əldə edə bilərsiniz. Yəni, əsas sizin o həvəsinizdir. Və, ən önəmlisi də, həyatda o sizə gec deyən insanlara çox da qulaq asmamaqdır. Tural bəy, fikir vermişsinizsə, karyerada çətin o dönüş nöqtələrindən biri də öz ixtisasını, peşəni dəyişməkdir. Sən bir vaxt gəlir, başa düşürsən ki, bu artıq sənə zövq vermir, maraqsızdır. Amma düşünürsən ki, bu yaşdan sonra mən neyəcəm, başqa nəyə keçəcəm və ya keçsəm necə alınar? O dövrüncə geridə qoymaq lazımdır. Çox yaxşı sualdır həqiqətən də bu. Xüsusən, məncə bizim cəmiyyət üçün də çox xarakterik bir səciyyəvi bir haldır. Məsələn, başqa ölkələrdə mən tələbə yoldaşlarımdan, ta ki, magistr vaxtı oxuduğunda görmüşəm ki, mən məsələn, magistri cavan yaşda oxumuşam da, indi bizim üçün normal yaş sayılır, 21-22 yaşında magistri oxumaq, amma mənim tələbə yoldaşlarımın 28-30 yaşı var idi, 35 yaşı var idi, hətta və tamam başqa ixtisaslardan gəlmişdilər, əvvəlki ixtisaslara da. Məsələn, mənim bir müəllimim vardı, Amerikada prokuror işləyirdi və onun iki təhsil teatrşünaslıq olmuşdu. Və yəni, tamam fərqli sahələrdən gəlirlərdi və sonradan, deyək ki, orada CD deyilən sahədə 3 il hüquq oxumaqla hüquqşünas təhsil əldə eləmişdi və ondan sonra prokurorluğa keçmişdi. Bizdə həqiqətən razıyam ki, o 4 illik təhsil verilən 4 illik müddətə heyfi gəlib sevmədiyin haldan öz işindən davam etdirən şəxslər də çoxdur. Amma yenə bu bayaq danışdığımız kimi, əgər uğur qazanmaq istəyirsinizsə, orada bir işin içində sevgi olmalıdır. Yəni, gördüyünüz işdən həzz almalısınız. Yəni, əgər sevmirsinizsə,
misal üçün deyirəm, mühasibatlıq sizə heç vaxt həzz vermirsə, bu işdə siz heç vaxt uğur qazanmayasınız. Və ən önəmlisi də bu həyat bundan gedir də. Yəni sizin... daha çoxunu deyək ki, xəstəlik tapacaqsınız. Əlbəttə ki, yəni o dözməkdir, o işgəncədir. 9 saat hər gün bu düzdür. Həqiqətən də işgəncədir. Günümüz yəni işdə keçir də biz əgər bütün günü sevmədiyimiz bir işlə məşğuluqsa, bu yəni heç sağlam bir şey deyil. Ona görə özünüzdəki o bacarıqlarınızı müəyyən edib, güclü cəhətlərinizin hansısı istiqamətdə olduğunu müəyyən edib, onun arxasınca düşmək hər zaman yəni sizə daha çox həzz verəcək. Prezident Administrasiyasının Qanunvericiliyi və Hüquq Siyasəti Şöbəsinin Hüquqi Təminat və Təhlil Sektorunun rəhbəri Tural Feyzullayev studiyamızda qonaqdır. Onunla birlikdə karyerada yüksəliş və yüksəliş müsabiqəsində necə qalib gəlmək olar, bu haqda danışırıq. Suallarınız varsa, buyurun, zəng eləyə bilərsiniz. Telefon nömrəmiz 012 404 1122-dir. Bizə WhatsApp-dan da yaz. 070 412 90 94 Davam edirik. Tural bəy, bir də maraqlıdır ki, indi yüksəliş müsabiqəsi çox dəbdədir. Hər kəs öz karyerasında nəsə yenilik etmək istəyirsə, yüksəliş haqqında düşünə bilər. Bəlkə yüksəlişə qatılım, orada mənim üçün daha yaxşı olar. Amma bu müsabiqə kimlər üçündür? Kimlər burada iştirakı ilə öz karyerasına doğrudan da nəsə dəyişə bilər? Görünən odur ki, yüksəlişin əsas təşkil olmağında məqsəd kənd idarəçiləri ortaya çıxarmaqdır. Bu kimlər üçündür sualına gəldikdə isə mən elə düşünürəm ki, özündə bu potensialı görə bilən hamı üçündür. Bəzi adamlar ola bilsin ki, həqiqətən biraz ehtiyat eləsin ki, mənim üçün deyil, misal üçün mən bilmir ki, burada uğur qazanıram və s. Mən həmin şəxslərə də, ümumiyyətlə hamıya bu müsabiqədə iştirak eləməyi tövsiyə edərdim. Çünki bu müsabiqə bir, keçirilmə şəraitinə və tərzinə görə çox şəffaf, ədalətli, kifayət qədər professional formada həyata keçirilir. Testlərin hazırlanması, misal üçün, götürək əvvəlki mərhələnin testlərindən, ilkin dövrlərində məntiq sualları olsun, kazus sualları olsun, bunlar çox professional hazırlanıb və siz Azərbaycan dilində və yaxud da ki, ingilis dilində həmin sualları belə yazsanız, internetə tapa bilməyəcəniz, xüsusi olaraq ekspertlər hazırlanmış suallardır. Hı-hı. Yəni, tərcümə sualları deyil bunlar. Və həqiqətən də, misal üçün, o sualları oxuyanda başa düşürsünüz ki, bunlar sizin səriştələrinizi öyrənməyə fokuslanmış suallardır. Fikir versəz, başqa sertifikatları, beynəlxalq sertifikatlarında suallarında tutaq ki, əzbər sualları olmur. Misal üçün, əgər tarix fənnindən söhbət getirdə istəmişə tutsa, tutaq ki, tarix hadisələrin ardıcılığındakı məntiqi, misal üçün, o rəqəmləri soruşmurlar. Hansısa bir hadisədən çıxartdığı nəticəni daha çox soruşurlar, yaxud da ki, analitik düşüncə də bir mətn verilir, mətn təhlil edirsiniz, onu başa düşürsünüz. Ona görə oradakı suallar çox sağlam suallardır və eyni zamanda da elə suallardır ki, bunun üçün sizin əvvəlcədən nə isə bilməyinizə ehtiyac yoxdur. Məsəl üçün, gedim mən coğrafiyanı oxuyum, gedim mən hansı sahəni oxuyum, yox, ehtiyac yoxdur buna. Yəni, sizdə onsuz da olanı ortaya çıxartmaq üçündür bu və bunun Hı-hı. üçün də ekstra oxumaq ehtiyac yoxdur. Gördüyünüz kimi, onsuz da biz ilk dövrün qalibləriyik, bizim dövrümüzdə də. İkinci ilin qaliblərində də məsələn mən tanış olduğum qədərinə görəm ki, çox həqiqətən parlaq gənclərdir əksəriyyəti, hamısı. Yəni uşaqlar savadlı uşaqlardır və seçimlərdə sağlam seçimlərdir. Ona görə mən yüksəlişi tövsiyə edərdim ki, qatılsınlar, çəkinməsinlər. Və özlərində həqiqətən görmədiklərində məhz məncə bu müsabiqə vasitəsilə də kəşf edə bilərlər. Çünki bu belə bir şeydir də, siz artıq bir səhnəyə çıxanda elə orada olma faktınız belə sizdə bir özgüvən yaradır. Və sonradan artıq o sizin alınsa və ya alınmasa belə hər bir halda karyeranızı müsbət təsir göstərəcək. Müsabiqədən sonra sizin də özgüvəniniz artıb? Bunu deyə bilərdim, hə. Yəni, istər-istəməz müsabiqə qalibi olmaq sizə bir özgüvəninizdə əlbəttə ki, bir yer yaradır. Bir nəfər də maraqlı fikir yazır ki, hüquq sahəsində son vaxtlar maraq azalıb. Sizcə səbəb nədir? Azalıb maraq? Mən deməzdim azalıb. Hüquq sahəsində məncə son dövrlərdə hətta belə deyim, tələbat da çoxalıb. Bunu mən nədən deyə bilərəm? Fikir versə son dövrlərdə, bu artıq biraz son dövrlərdə baş verən islahatlarla, yeni yaradılan müəssisələrlə falan əlaqələrdir daha çox. Misal üçün, bir son 8 ili nümunə kimi götürsək, fikir verərsiniz ki, misal üçün, mən bank sektorunda gəlmişəm. Hı-hı. Bank sektorunda, misal üçün, baxsaz, hüquq sahəsində işlənən böyük əksəriyyəti cavanlardır. Çünki bu sahədə xüsusən də innovativ inkişaf,
və texnologiyalar çox sürətli şəkildə bu bazara daxil olduğu üçün onun hüquqi tənzimlənməsində də gənclərin rolu getdikcə artmaqdadır. Ona görə də bu hissədə gənclərə xüsusən tələbat daha çoxdur. Çünki artıq belə deyim, oturuşmuş və hamının bildiyi ümumi hüquq nəzəriyyəsi bu hissədə bəsələməyə bilər. Yeni yanaşmalar, yeni biliklər, başqa ölkələrin təcrübələri o sizə deyim ki, bu sahədə fərqləməyə gətirib çıxardır. Ona görə də əslində həm o sahədə olsun, həm dövlət sahəsində olsun, hüquqa tələbat hər zaman var idi və son dövrlərdə məncə daha da artır. Mən heç düşünməzdim ki, hüquqa yeni yanaşmalar olur. Elə bilirəm ki, bu əvvəldən yazılıb, belə hamı bunu öyrənir və bunu icra edir. Yəni burada yeni yanaşma lazımdır mı? Çaş elə olardı. Elə deyilmi? İşimiz asan olardı onda. Yox. Yəni son dövrlərdə baş verən, məsəl üçün biz götürək elə texnologiyanın inkişafında özümüzdən məsəl üçün. Düz elə bura gəlməmişdin qabaq uşaqlarla bir söhbət edirdik biz öz dostlarımızla. Bir hansı bir mahnının sözlərində orada bir söz istifadə olunur, əl telefonu. Sözün bizim özümüzün üçün, bizim nəsil üçün bu əl telefonu ifadəsi adi bir ifadədir. İndiki zamanlardan kimə desə çox qeyri-adi səslənər ki, telefon yəni əldə başqa olur, yəni biz ola bilər ki, başqa cür. Ya bu texnologiyanın sürətlə inkişaf etdiyini göstərir. İndi bu texnologiyanın inkişafı da məsəl üçün hüquq cəhətdən desək, yəni hüququda kifayət qədər yanaşmaları dəyişdirir. Məsəl üçün deyək ki, bizim dövrümüzdə biz kompüterdən aktiv istifadə etməyə başlamışıq. Mənim dövrüm üçün biz tələbəçilik vaxtlarımıza gəlib düşür bu. Amma bizdən əvvəlki nəslin elə bir imkanı yox idi, çünki texnologiya inkişaf eləməmişdi. Və ona görə də siz hansısa bir hüquq rəyi verəndə, hansısa bir hüquq problemi həll edəndə açıb oxumalısınız kitabı, o məcəllələri, qanunları, kağız formatında açıb baxmalısınız. Amma indiki halda, misal üçün, elektron artıq mənbələr var. Girib oradan axtarırsınız. Misal üçün, mən sizə adi bir şey deyim. Yeni qanunlar çıxanda bu qanunların digər qanunlarda olan mətnlərlə uyğunluğunun həyata keçirilməsi deyilən bir prosedur var. Bu uyğunlaşdırılma proseduru deyim, norma yaratmadır. Bunun ən rahat yolu nədir? Rəsmi deyək ki, hüquq haqların rəsmi dərc olunduğu sayt e-qanun azdır. Biz bura giririk, e-qanunumuzda. Məsəl üçün, həmin yeni ifadə nədirsə, o ifadə uyğun olaraq axtarış həyata keçiririk və qanunları tapıb sonra onun layihələrini hazırlayırıq ki, bu layihələrdə falan dəyişikliklər olsun. Yəni 15-20 il bundan qabaq bunu kağız üzərində edirdilər. Yəni görün fərq olaraq siz nə dərəcədə bu artıq produktivliyə də təsir göstərir və keyfiyyətli işə də təsir göstərir. Yəni texnologiya çox müsbət sahədə inkişaf elətdirir. Ya məsəl üçün son dövrlərdə bu hüquqi tənzimləmənin dəyişdirilməsi zərurətinə gətirib çıxardan yanaşmalardan ən birincisi də elə fərdi məlumatların qorunmasıdır. Məsəl üçün Avropa bu artıq sosial şəbəkələrdir, Facebookdur, Instagramdır. Bu tipli deyək ki, fərdi məlumat əsasında pul qazanan vasitələrin çox olduğu bir dövrdə artıq sizin fərdi məlumatların qorunması da zərurət artır və bu fərdi məlumatlar artıq kağız üzərində deyil, elektronik vasitələrlə qorunur və ona görə də həmin qanunvericilik tamamilə dəyişdirilir. Yəni, misal üçün, bu yaxınlarda yeni dəyişikliklərdən biri mülki məcəllədə, misal üçün, istehlak kreditləri ilə bağlı olan bir dəyişiklik oldu. Yəni, mən şəxsən bu layihədə iştirak eləmişəm deyə deyə bilərəm. Burada da, misal üçün, yanaşma bu beynəlxalq təcrübədəki yanaşmalardan biridir ki, bəzi məlumatlar sizə davamlı daşıyıcıda, yəni durable medium dediyimiz vasitələrin təqdim olunmalıdır ki, siz hər zaman elektron olsa belə o müqaviləni açıb oxuya biləsiniz ki, mənim bankla müqaviləm nə idi, hansı şərtlər var idi. Yəni, misal üçün, mən hansısa bir sərəncam verirəm, bankla bir münasibət yaradıram, mən buna dönüb dolaşıb yenə gəlib baxa biləcəmmi, biləcəmmi ki, mən nə demişdim. Çünki elektron olaraq bunlar, yəni eyni münasibət tənzimləyə bilsin deyə hüquqi cəhətdən ona görə o tənzimləmələrdə də dəyişikliklər eləmək lazımdır. Yəni, sualınıza qayıtsam, texnologiya dövr inkişaf edir deyə istərsəm az onların tənzimlənməsi də dəyişir, ona görə də hüquq daim dəyişir. Və bunu yəqin ki, bütün sahələrə aid edə bilərik hazırda. Əgər sən bir sahədə peşəkar ola bilərsən, mühasib, hüquqşünas, müəllim, həkim və s. Amma texniki biliklərin yoxdursa, texnologiyaya uyğunlaşa bilmirsənsə, deməli sən artıq yaxşı peşəkar olmayacaqsan. Tamamilə razıyam. Yəni, texnoloji biliklər deyəndə əlbəttə ki, çox dərin belə deyək, proqramlaşdırma bilməyinə ehtiyacı yoxdur. Əlbəttə ki, bilsən sən hər zaman müsbət bir aktivindir. Amma o baza məlumatları bilmədiyin halda orada artıq inkişafdan söhbət gedənməz. Çünki hər şey bu günlərim gördüyümüz hər iş texnoloji inkişafla birbaşa əlaqəlidir. Yəni. Yüksəliş müsabiqəsində bununla bağlı da suallar və ya tapşırıqlar olur? Olur, olur. Kazusların həllində düzdür. Yüksəlişin daha çox mən dedim ki, mahiyyəti
sizdə idarə etmə bacarıqlarını ortaya çıxartmaqdır ki, bu yəni verilən kazuslarda texnoloji problemlər də ola bilər. Amma orada əsas məqsəd yenə də sizin texnoloji biliklərinizin olmağını ölçmək deyil. Sırf texnoloji problemlər ortaya çıxsa bunu həll eləmək üçün hansı yanaşmanızı ortaya çıxaracaqsınızsə onu müəyyən etmək olduğu üçün belə deyək, orada bu çox da əhəmiyyətli dərəcədə öyrənilmir. Aydındır. Tural bəy, sonda istəyirəm ki, həm final mərhələsində iştirak edəcək 100-dən çox iştirakçıya, həm də növbəti illərdə yüksəliş müsabiqəsində olacaq iştirakçılara öz tövsiyələrinizi bildirəsiniz. Buyurun. Mən iştirak edən hamıya ilk növbədə uğurlar arzulayıram. Və əsas onu tövsiyə eləmək istəyirəm ki, müsabiqədə iştirak elədikləri dövr ərzində hər zaman özlərində o iştirak həvəsini qoruyub saxlasınlar və heç vaxt həvəsindən düşməsinlər. Ola bilsin ki, yarışın hansısa hissəsində özlərindən nədəsə narazı qala bilərlər, yaxud da ki, hansısa bir masada iştirak onları çox da qane eləməyə bilər, amma həvəsindən düşməsinlər. Həm masalar dəyişir, həm yeni kazuslar olur, yəni eyni yerdə sadəcə belə deyim tıxanıb qalmırsınız. Ona görə də hər zaman həvəsli, hər zaman ambisiyalı, hər zamanda daha çoxunu istəyəcək şəkildə sona qədər mübarizə aparmağı tövsiyə edirəm. Birinci yüksəliş müsabiqəsinin qalibi Prezident Administrasiyasının Qanunvericilik və Hüquq Siyasəti Şöbəsinin Hüquqi Təminat və Təhlil Sektorunun rəhbəri Tural Feyzullayevın fikirlərini eşitdiniz. Mikrofon qarşısında isə mən idim Nərmin Aşurzadə və dinlədiyinizə görə təşəkkür edirəm. Yenidən eşidilmək ümidi ilə özünüzdə müğayət olun.